Mən Yusifimin nağıl kitabını oxuyub bitirdim. Oradakı hekayələr çox maraqlı idi. Mənim orada o hekayələrin içərisində ən çox sevdiyim Bülbül və İmparator idi. Orada bir gözəl səsli Bülbülün şahla dost olması, sonra padişaha gözəl bir bülbül oyuncağı verilməsi, sonra şah bülbülü unutması, bülbülün də ondan küsüb getməsi, sonda isə padişahın xəstələnməsi və bülbülün ona kömək etməsindən bəhs edirdi. O hekayə çox maraqlı idi. Mən oradan öyrəndim ki, dostunu xəyanət etmək olmaz. Uşaqlar, mən oxudum, siz de oxuyun. Gəlin birlikdə kitablarla inkişaf edək. Hə, başladıq. Nağıldakı obrazların adları, onlardan hansının bəyəndin və hansı xüsusiyyətlərini sevmədin? Birinci hekayədə düyməcikdən bəhs edirdi. Mənim düyməcikdən çox xoşum gəldi. Bir də ki, quşu çox sevdiyim. Ancaq düyməciyin bir şeyindən xoşum gəlmədi ki, çünki o dostunun qonşusunu yəni buraxıb getdi də. Heç ona xəbər vermədən buraxıb getdi. Özündə bəyəndiyin və bəyənmədiyin xüsusiyyətlər varmı? Özündə bəyənmədiyim bəyənmədiyim bir şey yox. Bəyəndiyin bəs varmı? Hə, var. Hansıdır bəyəndiyin? Bacım çox istəyir. Bəyənmədiyin də olar, fikirləş yaxşı. Ta, əvvəl var idi. O bağa getdi. Onu da bıraq. Düzəltmisən daha. Nağılda hər hansı hadisəni dəyişmək istəyərdin? Hansı hadisəni? Dəyişmək istəyərdim ki, bütün şəhər, yəni quşu bilirdi, ancaq ona heç bir söz demədi. Yəni, onun dəyişməsini istəyərəm ki, bütün, heç olmasa bir adam onun bülbülü tanıdığını deməsin. Yəni, şəhərdə bir adam. Yəni, o qədər əziyyət çəkməsin. Şah əziyyət çəkməsin. Bəli. Nağıl haqqında duyğularınla bağlı şeir yaza bilərsən. Hə. Gələn səfər oxuyarsan. Nağılda sənə qeyri-adi görünən hadisə var idi. Bəli. Nə? Oradakı sərçənin danışması biraz qəribə. Başqa nə var idi qeyri-adi? Qeyri-adi... Necə deyim? Qurbağı ilə düyməciyin evlənməsi. Belə. Nağılın müəllifi sən olsaydın, kitaba hansı adı verərdin? Kitaba hansı adı verərdim? Məncə kitabın öz adı daha maraqlıdır, yəni. Daha... Dəyişmək istəməzsən. Xeyr. Qəhrəmana hansı ki, o nağılda olan qəhrəman? Ən çox sevdiyin qəhrəman hansı idi bütün nağılların içində? Bülbül. Ona məktub yazsan, nə yazardın? Ona məktub yazsam... yəni, hekayə yaxşı çəkilib, elə deyə bilərdim. Nağılları oxuduqdan sonra nə nəticəyə gəldin? Nə nəticəyə gəldim? Yəni, oradan çox şey öyrəndim. Məsələn? Dostu geridə buraxmaq olmaz. İcazəsiz bir şey götürmək olmaz. Bu qədər. Həm yaşlılarına nə məsləhət görərsən? Həm yaşlılarıma bu kitab çox maraqlıdır. Yəni, onu oxumaq yaxşı olar. Yəni, siz də oxuyun. Belə, çox sağ ol, müsahibə üçün.